Şok, şok, şok. Dəyərli izləyicilərim, əziz dostlarım. Hamınızı xoş gördük. Binə qəsəbəsində 84 nömrəli bağça ilə bunun arası 100-150 metrlikdə. Bir dənə keyfiyyəti super. Dizaynı super, remontu super. Bir sözlə, çox super bir ev sizə təqdim edirəm. Həkkanın sahəsi bir belə maşın daxil olmasındır. Bir belə də yer var boşdur. Qarada güləşmək üçün. Ta pazalın havalandırma yerlərinə kimi fikirləşilib, qoyulub. Burada yerləşir podval hissəsini, yəni podval hissəsini aynon yığmaq üçün, yəni rahat ayaqda qalmaq olur. Şirin suçanı qoyulub, kombi xəttinin yeri, kürsülü 1, 2, 3, 4, 5, 6, 7, 8 daş kürsülüdür. Daxil olan kimi. Birinci geniş dəhlizdir, dəhlizin sağında yerləşir evimizin mətbəxi. Mətbəxin ölçüsünə baxın, genişliyinə. Haradasa mətbəx 1, 2, 3, 4, 80 mətbəxdir. Qəşəng işıqlandırılması, qəşəng bağlı parketi. Qapılara baxın. Çək, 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 elə bir saat işdir. Ev 4 otaqlıdır, bütün otaqlarda addendirdir. Özə bağlı silsiləşdir boyda. Və sağ tərəfdə digər bir otaq. Otaqların ölçüsü hamısı, otaqlar hamısı qeyrbi oldu. 1, 2, 3, 4, 5 metrənin dövdəliyə. Yəni ölçüsünün hamısında genişdir. Digər bir ölçüsü otaqlar buradadır. Aboylar da öz sözündür, hamısı dövdə aboylarıdır. Ev oradan buradan alın, biz aboylandırıq. Sağ tərəfdə sanuzi. Şıqırka boylu, duşu boylu. Hamısı, yəni hazır evdir. Burada moydadır, nə güc girsinə kimi, ta talisasiyanə kimi qoyulub. Bir yataq otağımız da burdadır. Bunun da ölçüsünün genişləri isə 5-in 1, 2, 3, 4, 4, 3 əşkar bu arada yerləşir. Hündürlüyü hündür. Otan işıqlandırma sisteminə dönə var. Göz olub şiyan edir. Daxil olub evimizin gözü olan bunu olub. Eşək şəbəkə pencərə. Twistedin yeri. Işıqlandırma sisteminə var. Super, keyfiyyət super, evin qazısı, inşirəmsi var, qiymət 79 min manat, 4 otaqlı, sənət sərəncandır. Real olsa qiymətdə endirin, bizi gözləyin, belə gözəl, belə bağlı, alətlanma bir qismət edəsin, öpürəm.